Şəxsi özünə tikilən ev axtaranların nəzərinə, əziz dəyərli müştərilərimiz, bu gün sizə bax belə bir gözəl, görkəmli bir dənə evin təqdimatı üçün gəlmişəm. Evimizin bax küçəsi gördüyünüz kimi asfalt küçədir. Tras əsas yola da yaxındır, 50 metr məsafəsi var. İndi isə gəlin daxil olaq evin içi ilə sizi tanış edək. Evimiz 4 sotun içində yerləşir. Bax gördüyünüz kimi belə bir qəşəng bağı bağçası var. Gördüyünüz kimi evimizin arxasına, sağına, soluna keçid yerimiz var. Evimizin arxasında kondo otağımız da var. Burada da qəşəng belə gözəl yaşıllığı var. Evimizin vizual görünüşüdür. Böyük ölçüdə evdir. Tam dolu qiymətini sizə deyəcəm. Tam dolu qiymətini. Və burada da yer var gördüyünüz kimi. Evimiz zaborda deyil. Arxası da boşdur. Evimizin sənəti icradır. Yəni kupça deyil. İndi isə gəlin evin içi ilə sizi tanış eləyək. Gördüyünüz kimi ilk içəri girəndə bax bir geniş belə bir koridor bizi qarşılayır. Evimiz 5 otaqdan ibarətdir. İlk olaraq burada belə bir mətbəximiz var. Gördüyünüz kimi radiatorlar da yerində. Burada bir otaqdır, bağlıdır. Əlavə olaraq burada da bir otağımız var. Otaqlar hamısı maşallah genişdir. Burada da bir yataq otağımız yerləşir. Burada bir bizim zaldır, qonaq otağımızdır və əlavə olaraq burada da bir otağımız var. Gördüyünüz kimi, yəni evimiz gözəldir həqiqətən də, çox genişdir və son olaraq sanuzel və sanitar qovşağını sizə təqdim edeyim. Bura da genişdir. Deməli, əziz dəyərli müştərilərimiz, bu evimizin yerləşir, bu evimiz yerləşir bina açılıqda yerləşir. Evimizin yəni son qiymətini deyirəm ha, yəni aşağı yuxarı söhbəti yoxdur. Daha tam duran son yeri 115 min manata deyilir. Real, yəni inşallah ki reallıq göstərib gəlib alarsınız. Allah alan satana da xeyir versin. Sağ olun, var olun.